Salam, show biznesin növrəsini silkələyənlər, daş üstünə daş qoyub yeniliyi gətirənlər, üzdə dost, arxada düşmən olanlar və ya əksinə. Ən maraqlı məlumatların ünvanı Star Life yenə efirdədir. Təbii ki, Vəfa Collection'un baş sponsorluğu və Asarti Mebel'in sponsorluğu. Öz seçimindir və çox xoşbaxtım. Rafael, bir dənə şəkil çəkdirməni dayandır. Ayşaqlar, sonra çəkdirəsiz. Birlikdə Rafael Ulduzdur. Bu həftə Star Life'da. Əlçəkmir yakamdan, heç zaman bu xicran, yandırır məni günə günə. Yalandan əmim öldü, bir əmini məsələn nə qədər öldürərlər. Mən yaxşılığa gedən heç bir şey görmürəm. Mən özümə layiq bilmirəm, kimisə cavab verim. O zəng vurur ki, mənim toyum var, bu deyir, sən şahanə yadımdasın, yox, mənim işim var, ya filan kəsim öldü. Daldada, hamısı daldada. O qeybəsçili xanımlar kimi. Show biznesdə kim nə deyir, o mənim üçün da belə bir şeydir. Cılızlaşma gedir. Çoxunu yıxa bilərəm. Danışsın, mən deyim ki... Onlar ilə qoy öz saymaqlarında olsun da rəkizlərdə işləməkdə. Çağırdılaşlar. Karatenin Maradonası kimi tanınan, Avropa oyunlarının qalibi, dünya çempionumuz Rafael Ağayev özünə toy çaldırdı. Toyun ən maraqlı məqamları təbii ki, həmişəki kimi Star Life'da. İdmançılarımızı meydandan kənar bir də toyda görün. Şöhrətli çempion Rafael Ağayev subaylığa əlvida dedi. İdmançının toyundan eksklüziv görüntülər Star Life'da. Çox xoşbaxtım. Elə bir hissdir ki, həyatımda birinci dəfə olan hissdir. İnşallah cəmi subaylara, cəmi cavanlara xoşbəxtlik arzu edirəm. Özümün içlərində olmaq şərtindən. Maşallah olsun, çox sevindirici gündür və çox sevinirəm mənim istəkli insanlarım, istəkli dostlarım, qohumlarım, məni sevənlər və hamısına çox sağ ol deyirəm. Gəlib əziyyət çəkiblər, gəlir ayaqlar var olsunlar. Dörd qat dünya, on qat Avropa çempionu, karatenin Maradonası, dünya karatesinin brilliantı, canlı əfsanə, onun titulları çoxdur. Bəy kürsüsündə əyləşən çempionun atası da oğlundan fərəhlə söz açdı. Bütün atalara, bütün analara bu günü qismət eləsin, bütün xalqıma bu günü, sevinci, bu xoşbəxtlik dəqiqələrini qismət eləsin. Onu da deyək ki, ailə qurduğu xanım Rafaelin öz seçimidir. Bilirsiniz, bu həyatda seçim ancaq özlərinin olmalıdır, öz seçimidir. Mən də şadım. Üç oğlum var, üçü də özü seçib, istədiyinə həyat qururlar, xoşbəxtdir. Mən valideynlərimə çox sağ ol demək istəyirəm ki, hər bir şeydə, hər bir şeydə deyəndə, çox şeydə seçimi biz oğullarına verib.
şükürler olsun ki seçimde yanılmamışam. Şükürler olsun, Allah korusun. Öz seçimimdi ve çok hoşbaxtım. Görmüşem, sevmişem, isterim seni edeyim ne çare. Görmüşem, sevmişem, isterim seni edeyim ne çare. Çok hoşbaxtım. İdmançının atası en büyük arzusunu da bizimle bölüştü. O Rafael'e oğlan övladı arzulayarak, nevesini de meşhur idmançı kimi görmek istediğini dile getirdi. Üç defa baba olmuşam, indi sağ olsun burada da baba. Amin, arzularım var. Onu da Allah koysa, sak kalsam onu da idmançı getireceğim. Kalkımcı, öyle güçlü idmançı getireceğim. Görəsən, qələbə ardınca qələbə qazanan idmançımızın ailə qurandan sonra idmana diqqəti azala bilərmi? Ailəm və sonra idman mənim üçün olub və inşallah evlənirəmsə bu da mənim ailəm sayılır və düşünürəm ki ailəm idman birliyində hamısı mənə dəstək olacaq. Rafael, bir dənə şəkil çəkdir, məni dayandır. Ay uşaqlar, sonra çəkdirəsiniz, birlikdə Rafael ulduzdur, maşallah, maşallah. Ən əsası odur ki, Rafael, sen bu güzel gününü biz gördük. Bize kısmet oldu. Öz toyunda oynasa bolluq olar deyirlər. Toya təşrif buyuran qonaqlar da, çempion bəyin dost tanışları da bəylə o ki var rəqs elədilər. Rafael'lə valla biz uzun müddət, yani belə deyək, idmandan kənarda biz yoldaşlarımız var. Adam dostuna, canına, qardaşına nə yazılıyor? Bütün zamanlara ibrətdir yani Rafael. Allah ona elə bir xoşbəxt alə qismət eləsin ki, elə bir ruzu versin ki, Allah Teala ile bir kömək olsun ki ona çətinliyi neyinim deyim, nətər eləyim deməsin. Qardaşımız, idmançımız, Azərbaycan fəxri. Mən də təbrik edirəm. Təbrik eləməyə gəlmişəm. Mən bir dost qardaşım, mən də bir sənətçi kimi gəlmişəm, iştirak edirəm. Xoşbəxtçilik arzulayıram.
Bir daha dünya şöhretli idmançımızı təbrik edirik. Ona həm kariyerasında, həm də şəxsi həyatında uğurlar arzulayırıq. Ailə qurandan sonra Türkiyədə yaşayıb fəaliyyət göstərən İradə İbrahimova yenə vətəndədir. Sosial şəbəkələrdə həm ana olması, həm həyat yoldaşı, ailəsi haqqında verdiyi açıqlamaları ilə gündəmi zəbt edən İbrahimova görək bizə nələr danışıb. Mən yaxşılığa gedən heç bir şey görmürəm. Cılızlaşma gedir. Danışsın, mən deyim ki... Türk vətəndaşı Ceyhun İzərlə ailə qurub, İpək və Əli adlı iki övlad sahibi olan İradə İbrahimova Bakıda. Ailə qayğılarından imkan tapan kimi mahnı yazdırıb, klip çəkdirən İradə səfərinin əsas səbəbini də yaradıcılıqla bağladı. Vagif Gərəzadənin birisi nə ilə alınmadı mahnısını, Cem Yılmaz öz Yedi Cüyərlər filmində səsləndirdi. Ondan sonra biz görüşdük Cem Yılmazla. O dedi ki, İradə, sən bu mahnı heç bir zaman ölməyəcək bir mahnıdır. Yəni, bu bir böyük bir əsərdir məncə. Vagif müəllimlə də məsləhətləşdik, fikirləşdik ki, bu mahnı təzədən lentə alaq. Kənan Məmədov. Əl çəkmir yakamdan, heç zaman bu xidirən yandırır məni külə-külə, ümidlər bugün də yaşar hələ. Qəribə dünyadır, bir ucu sevdadır, arzular yandırır külə, ayrıla bilmir gülə-gülə, nəylə qalınmadı. Sound istər istəməz 2003-cü ildə oxumuşdum o mahnını. Sound biraz köhnədir, düzdür. Mahnı heç bir zaman köhnəlmir. Vagif müəllim özə dedi. Dedi ki, İradə, orada neynəmək istəyirsən? Yəni, orada neynəmək olar ki, başqa? Çox doğru vurğuladı Vagif müəllim. Mən onu əslində vurğulamaq istəyirdim. Vagif müəllim biraz orada əsəbləşdi əslində. Neynəmək istəyirsən orada, neynəyəcəm filan. Yəni, bunu sonunda bir ortaq qərara gəldi, məxrəcə gəldi. Nə ilə ki, alınmadın? Oxuduqdan sonra istəyirəm İstanbulda bir klip çəkdirim. Ondan sonra o kliplə gəlim, təqdimat edeyim. O zaman promo yaptık mı? Yaptık. Girelim. Son, iki, üç, dört. El çekme yakamdan, her zaman bu heyecan. Yandırır beni güle güle, ümitler bugün de yaşar. Gelme dünyadır, bir ucu sevdadır. Arzular yandır döndü küle, ayrılabildin güle güle. Bir vaxtlar adı gündəmlərdən düşməyən müğənni şov meydanının hazırki durumunu belə şərh elədi. Mən yaxşılığa gedən heç bir şey görmürəm. Bu aktyorluqla, burada aktyorluq da var, burada aparıcılıq da var, buradakı mövzular da var. Əvvəlki dadı, duzu, əvvəlki şeyləri görə bilmirəm. Cılızlaşma gedir. Mən inanıram ki, bu bir keçiddir, başa düşürsünüz. Bunu keçəcəyik, biz atlayacaq. Çünki bizim musiqimiz dünyada yəni yeri, əvəzi olmayan bir musiqidir. İnanın buna. O ki, qaldı özünün mövqeyinə, iradənin yanaşması belə oldu. Əlbəttə ki, əvvəlki kimi gündəmdə deyiləm. Sadəcə onu bilirəm ki, mən gəlsəm, əvvəlki kimi, əvvəlki tempoda. İşləsəm, mən həmən ki, iradə olacaq. Əslində, o kəlməni də sevmirəm. Kimsə kimsə yerini doldurdu. Heç kimi, heç kimi yerini doldura bilməz. Onu da ya o dünyaya gəlməyəcədi, ya mən gəlməyəcədim. Qurban oldum Allah, onu da göndərib, mən də göndər. Demək ki, o da lazımlı figurdur, mən də lazımlı figuram. Gəlsin, onda kimsə mən kimi danışsın, doldursa. Danışsın, mən deyim ki... Mən də zamanında kiminsə repertuarına baxmışam, sənətkarlarımızın estradada olsun. Muğam oxuyanlarımız olsun,
Yani bakmışam, nəsə götürmüşam, ama yine de fırlanırsan, hərlanırsan, fırlanırsan, gelsen özün olursan. Türkiye'de yaşasa da toy düğünlerimize teklifler alan sənətçi, qonorardan söz düşende açıklaması özüne məxsus oldu. Şənliklerini dəvət alıram ve yəqin ki, nesil bir şey koymuşam da məndən sonra ona göre istəyirlər. Aslında mən çok şey kazanmışam. Oturup böyle fikirləşəndə, valla. Bu kısa müddətdə çok şey kazanmışam. Ve ben onlara değer de veririm. Qiymət söhbəti olunda ben o kadar qızarıram ki, utanıram, qızarıram. Yani sənətçiyle biraz oturup pazardaki kimi şey eləmək olmur. Ben hatta mesela üçün aranjrovşika mesela üçün ya da söz yazarına, bəstəkara qiymət soruşanda utanıram. İndi vokal derslerine gedirəm mesela üçün. Ay utandım inanırsın, beni kim tanış elə, dedim siz danışından olar. Sen oturup deyirsən, yok 15 deyir 10 versen olar ya da 10 deyir 5 versen olar. Şov biznesin pərdə arxası məqamlarına yaxşı bələd olan, davranışlarında ölçülü-biçili davranan İradə, Star Life'a müsahibəsində xüsusi bir məqamada toxundu. Bir müddət əvvəl övladının dünyaya gəlişiyle bağlı yayılan görüntülər bir mənalı qarşılanmadı. Müğənninin reaksiyası isə çox sərt oldu. Deformasiya gedir başa düşürüz insanlarda, cılızlaşma gedir. İnanın ki, ağlı danışan insanı da görmək istəmir heç kim. Kim də mənə ağıl verir bu? Göyə ki, bizdən çox bilir. Hamı çox bilir, hamı bilir. Hamı savadlıdır. Hamı bir nömrədir. Hamı. Meydandan gedir söhbət də bir deyək ki, mən meydana görə danışıram. Meydan dedim mi sizə? Bax, o meydan idi. O meydan idi ki, orada o fikirlərini bildirdi. Bildirdilər və çox, əslində çox maraqlı bir şeydi ki, meydan əllərində olduğu üçün o qədər gözəl bunu istifadə edirlər ki, yoldaşım da deyir, niyə deyir etiraf eləmək? Yəni, özünü cavab vermək məcburiyyətində hiss edirsən. Bir dəfə dedim, mən verməmişəm, bitdi iradə. Ondan sonra durub hər dəfə deyirsən, mən onu vermədim. Oradan baxıb, örnek götürüləsi bir videodur məncə. Yəni duyğusu, insanlıq hissləri, necə deyim, bir insana lazım olan bəzi keyfiyyətlər vardı. Onları üstündə cəmləşdirən bir insan qalxıb o videoya pis bir şey deyə bilməzdi məncə. Mən özümdən götürürəm, mən baxacağım elə bir video və deyəcəm ki, vay əxlaqsız, buna baxsan, görsətdiyi görüntülərə bax. Ay vicdansız, ay tərbiyəsiz. Mən bu kəlmələri orada necə işlədə bilərəm ki? Mümkün deyil, orada bir ailə görüntüsü var. Necə ağlına pis bir şey gələ bilər, başa düşürsünüz? Yəni, mən bunları, mənim beynim bunları almır, başa düşürsünüz? Yəni, dünya görüşüm qəbul eləmir bəzi şeyləri. Yaxşı ki də qəbul eləmir, çox şükür. Get-gedə hər şey cılızlaşır, cırraşır, belə deyim də, özləhcəmlə cırraşır. Ailə qurmaq, ailə, məsuliyyət daşımaq, dünyaya evlat gətirmək, bunların hamısı artıq tarix olur. Bunları tarix etməmək lazım. Əslində bu cür şeylərə uşaqlar baxsınlar, nəinki bilməm, bir-birlərini vuranlar, öldürənlər, bilməm nə, yəni ki, onlara bir şey qatacaq bir şeyə baxsınlar, nəinki qalxsınlar, dava, dalaş, söyüş. Filmlərimiz çəkilir ki, zarafatlar olur orada, küçədə belə o sözləri istifadə eləmir millət. Bunlar da hamısı deyil. İradə İbrahimovadan görüb eşidəcəkləriniz Star Life'ın növbəti buraxılışlarında. İllərdir evlərin, villaların, otellərin, pərdə, jaluz və s. hər cür tekstillə təmin edən Vəfa Collection yeni, geniş, əsrarəngiz çeşidləri ilə yenidən xidmətinizdə. Burada olan çeşid bolluğuna, münasib qiymətlərə və əvəz olunmaz xidmətlərə heç yerdə rast gələ bilməzsiniz. Xam malı Hindistan və Türkiyədən gələn Vəfa Collection'ın əl işləri, dizaynı və müştəri məmnuniyyəti dillərə dastandır. Vaxt itirmədən Vəfa Collection'a gəlin, bizim zövqümüzə etibar edin.
Vefa Collection. Zövqümüzle zirvedeyik. Türkiye'nin lider klasik mebel markası olan Asarti Mebel İstanbul, Dubai, Serbiya ve Ukrayna'dan sonra artık Bakı'da. Asarti Mebel'in bütün mebelleri tamamen el işi ve temiz tahtadandır. Asarti Mebel yarandığı günden itibaren dünyanın bir çox ölkəsinə mebel ixrac etmeye başladı. Siz Asarti Mebel'de öz zövqünüzə, evinizin dizaynına uyğun mebellər, qapı, çılçıraq, mətbəx və ofis mebelləri sifariş edə bilərsiniz. Artıq mebel üçün İstanbula getməyə ehtiyac qalmadı. Asarti Mebel Bakıda bir ilkə imza ataraq qiymətləri İstanbuldakı qiymətlərlə eyni etdi. Hər kəslə can deyib can eşidən, heç kimə gözün üstə qaşın var deməyən sənət aləminin əmisi Teymur Mustafayev da dilə gəldi. Xalq artisti onun paxıllığını çəkənlərdən, işlərinə əngəl olanlardan ilk dəfə Star Life'da danışdı. Teymur əmidən şok açıqlama. Nə adamın üzünə demirlər ki, dalda da, hamısı dalda da. Kimlər əminin çörəyinə bais olub, yollarına sət çəkib. Toyçu gəlir soruşub, Teymur əmi hardadır? Teymur əmi burada yoxdur ki, Teymur əmi xaricdədir. Xalq artistinin paxıllığını çəkən kimlərdir? Dalda da, hamısı dalda da. O qeybətçili xanımlar kimi. Zamana meydan oxuyaraq hər zaman şux, şən və cavan görünən Teymur əmi kameramıza tuş gəldi. Əmini görən kimi tutduq söhbətə. Söhbət də nə söhbət. Keçmişdən bugünə sənət aləmini bir-bir xırdaladıq. Mahnılardan başladıq sənətçilərə kimi. Bəstəkərlər elə əksəriyyəti oğlumdan oxuyuram. Teymurun mahnısı. Çünki mən üçün rahatdır. O mənim dayı. Timmi tapıb da, ona görə, niyə, o birilərindən də oxuyuram, xanım bəstəkərlərdən, Sevda İbrahimovun manısı. Deməli, yeganə bəstəkərdir ki, onun atası Mirzə İbrahimov, o dramaturqdur, həm də yazıçıdır da Mirzə İbrahimov. O bir dənə şeir əmi üçün yazdı ki, Sevda xanım bəstələsin, mən oxuyum, onu da hazırlanıb. Bir söz axır dodağıma dilimlə, canan deyil can bilirəm səni mən. Gecə gündüz bu sinəmdə döyünə ya. Gecə gündüz bu sinəmdə döyünə ya. Nə gönüldür, nə yürəkdir, nə gönüldür, nə yürəkdir, sən. Hələ səhərdir, səsim açılmayıb, gün ortadır, səsimi yora bilmərəm deyib, axşamı da fonoqramla yola verən bəzi şov-biznes nümayəndələrinə 77 yaşlı əmimizin bu canlı ifası bir dərs olsun. Demək ki, səs nə yaşa baxır, nə də vaxta. Eşqsiz bir ürək, quru bir yarpaq, insana ruh verən eşqdir ancaq. Eşqsiz bir ürək, quru bir yarpaq, insana ruh verən eşqdir ancaq. Məsələn, belə bir nəqarətdir. Qış getdi, gəldi bahayar, gül açdı, xoş arzulayar. Qış getdi, gəldi bahayar, gül açdı, xoş arzulayar. İntizar gözlərim, gözlədi, gəlmədin, gözlədi, gəlmədin, gəlmədin. İntizar gözlərim,
gözlədi gəlmədi, gözlədi yan, gəlmədi. Belə bir baxır. Teymur Əminin belə həmişə cavan və şən görünməsi onun bir çox sənət yoldaşlarını yaman narahat eləyirmiş. Demə onun da yoluna sət çəkənlər az olmayıb. Hə, ona da bağırlıq eləyirlər. İrad, irad üzümə demirlər, heç nə adamın üzünə demirlər ki, dalda da, hamısı dalda da, o qeybətçil xanımlar kimi. Belə paxıl insanlar çox vaxt onun çörəyinə də bais olub. Amma çörəyi yetirən Allahdır deyib, fikrini o insanlara deyil, işinə yönəldən Teymur Mustafayev indi də səsinin çörəyini yeyir. Olur, bəli, çox olur. Adı toyçu gəlir, soruşub, Teymur əmi hardadır? Teymur əmi burada yoxdur ki, Teymur əmi xaricdədir. Kef üstündə kefimizi gəlib sordu meşhədəyi. Buyur dəd mahtan düşdü, buyur dəd mahtan düşdü. Bardaş qurdu meşhədəyi, bardaş qurdu meşhədəyi, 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 meşhədəyi. Əmimizin nə zamansa qavalsız görmüsüzmü deyə sual etsək, eşidəcəyimiz cavab yox olacaq. Çünki xalq artistinin özündən ayırmadığı yol, sənət və səs yoldaşı olan o qavalın maraqlı tarixçəsi var. Bu qaval Qarabağ qavalıdır. Mənim ustadlarım Qarabağdan olub. Çünki biz xanəndələr, bütün Azərbaycan xanəndələrimiz, hamımız, musiqiçilərimiz, hamımız Qarabağımızın xanəndələrindən, musiqiçilərindən bəhrələnmişik. Mən də böyük Qarabağımızın Füzuli rayonunun Ağabala Abdullayev və Xan Şuşunski. Bunlar mənim ustadlarım, müəllimlərim olub. Xanəm məni dəfələrlə Şuşaya aparıb. Və burada da bir yerdə mənim müəllimim olublar. Və bu qabalı mənə, deməli bu qabalın tarixi heç olmasa, demək, bəlkə də 200 ildən də çoxdur. Amma bunu bir dənə mən yazı yazdırdım, sonradan xalq verdiyi adı yazdırdım ustadımın qabalına, Teymur əmi. Ağabala Abdullayevdən. Ağabala Abdullayevdən qalıb elə, əslində elə bu xana, düşünüz ki, xan əmi elə bu, adı təklif buyurub, xalq da qəbul edib. Son zamanlar əkiz bacıların dili başlarına bəla olub. Əgər indiyə qədər olmayıbsa, bu atmacalardan sonra mütləq olacaq. Klip çəkilişi ilə kameramız önünə keçən Sevil Sevinç həmkarlarına olan sözlərini yenə ürəklərində saxlamadılar. Əkizlər yenə iş başında. Onlar elə qoy öz saymaqlarında olsunlar, əkizlər də işləməkdə. Çağırdılar. Əlbəttə ki, atmacasız ötüşmədik. Nə oldu? Siz özünüzə o sual verdiniz. Sizə nə oldu? Elə yatın. Yatın, əlasız. Hər şey yaxşı gedir. Biznesin qaynar qazanında nələr qaynayır, nələr? Atmacalar, iradlar, ittihamlar, ultimatumlar. Bunlar əkiz bacılar Sevinç Sevildən də yan keçmir. Amma yetənə yetib yetməyənə daş atılan bu şov dünyasında iş də görmək lazımdır. Bacılar da yeni mahnı oxuyub, yeni klip çəkdirdilər. Çəkiliş məkanından maraqlı görüntülər harda? Starlight-da. Elə eyni sastavla işləyirik. Nazin Şərbətov bizim rejissorumuz hər zaman olduğu kimi. Sonra saç, makyaj, Nuranə və Zeynəb hər zaman olduğu kimi. Onun üçün fikirləşirəm ki, bugünləri nəhayət ki, çıxırıq artıq. Dəyişikliyi nədə etmişik? Musiqi və sözlər. Vurdun, məni yıxdın, məni qoydun,
işimin pulunu anamdan götürülmüş. İlk dəfədir, hayatımızda ilk dəfədir. İlk dəfədir, baxın 2012-ci ildən artıq fəaliyyətdəyik. Amma dünənləri anama deyirəm ki, ay neyiniyim, çatdırmayacağım. Çünki inanın mənə son günlər o qədər yeni mahnı almışıq, yeni aranjmanlar etdirmişik. Görürəm ki, rastqodum çoxdur, deyirəm pulum yoxdur ki, deyir. Ana sizə pul verəcək, dinənləri çıxarıb, bir də görürəm o tərəfdən, bu tərəfdən gətirdi ki, bu klipi də mən sizin üçün hədiyyə etmək istəyirəm, onun üçün onun istəyi, arzusu ilə bax bu günləri buradayıq. Düşünürəm oxuyan ekizlər onları düşündürən səbəblərdən yox, bundan sonra nə haqqında düşünməyəcəklərini dilə gətirdilər. Dostlarımı düşünməyəcəm sonra, onlara çox bel bağlamayacam. Bugünkü gündə başa düşdüm ki, hər şey maddi tərəfdən asılıdır. Bugünkü gündə nə eləyirsən özün elə, başı da dik gəz ki, bunu mən elədim. Heç kəsə də əyilməmişəm. Bax, bunu başa düşdüm. Hər zaman onların pis, yaxşı işinə, yəni bilsəm də mənim məsəl üçün işimdən eləyəcəklər sonra, müdiriyyət məni qova bilər bir dəfəlik. Amma deyirəm, o mənim dostumdur, o məndən filan şey xahiş eləyibsə, mən onu mütləq eləmirəm, nəyin bahasını olursa olsun. Dostlarıdan yarmayan Sevinç Sevilin, min yeyəni olmasa da bir neçə deyəni var. Mən bu qədər vaxtım yoxdur onlara baxmağa. Yəni, sən mənə indi deyirsən ki, bəlkə də sən aşk olmasaydı, mən heç bilməzdim ki, kimsə bizə söz atır, qıcıq yaradır onlarda. Bir insan ki, işləyirsə və kimisə qıcıqlandırmağı bacarırsa, qoy olsun. Yəni ki, bu normaldır. Adicə biz deyirik Seva ilə ki, yeni veriliş istəyirik özümüz üçün həftədə bir dəfə. Görürüm, sevinirlər. Ay, hə, elə həftədə bir dəfə götürün, o sizə bəsdir. Deyirəm, yox, 5 gün də qalacaq canlı. Siz bezdirəcəksiniz, yoracaqsınız hamını. 2 gün yox, bir də görürüm, hamı məqir. Seviyan, o da uca tək aparacaqsın da, hə? Deyirəm, yox, gələcək. Niyə, maraqlıdır, qəşəksən. Necə sərbəst aparırsan? Onlar ilə qoy öz saymaqlarında olsunlar, əkizlərdə işləməkdə. Amma qızlar deyir ki, bugünkü tamaşaçının diqqət mərkəzi artıq başqa səmtə yönəlib. Artıq görürəm ki, tamaşaçıya şəxsi həyat. Sonra bu necə yaşayır, bu hara gedir, bax bunlar qalmaqaldan daha maraqlı olur artıq. Nə bax barmağımın üzü taxılsa, deyirəm ki, çağırdılasınlar. Nəhayət ki, özdə demişəm 3 qarat olmalıdır, hələ 1 yarım tapıblar, üstə 1 yarım davam eləsinlər, sonra hər deyirik. 5! 5! Cevab! 5! Nə dersən ondan atdın ondan. Yox, əslində karat önəmli deyil o qədər də, amma yetər ki, başa düşən olsun. Qəşəng olsun. Karat! Zarafatla söz eşitdirən qızlardan, onların və prodüserlərinin iş birliyindən böyük layihələr gözləyib, biraz məyus, biraz da istehza ilə, hə, nə oldu? Sualını verənlərə cavab gəldi. Nə oldu? Siz özünüzə o sual verdiniz. Sizə nə oldu? Bizdə hər şey yerindədir, sizə nə olub? Niyə qarışırsınız cavab? Əslə onlar bilirim, bəlkə tırka verməsəydi, heç bir müğənni işləməzdi. Amma mən soruşmayacağım sizdən nə oldu. Elə yatın. Yatın, əlasız, hər şey yaxşı gedir. İşləməsəz də yaxşıdır. Onsuz da o deyənlərin işi oldu olmadı, onlar lazımsızdırlar. Heç kəsə lazım deyirlər ki, cəmatın işinə burnunu soxurlar. Bu yaxınlarda albom hazırlanır. Özünüz bilirsiniz ki, neçə il artıq 3-4 ildir də biz bu sənətdəyik və bizim hələ də albomumuz yoxdur. Bunun hamısının öhdəsinə götürüb Tolik Türkiyədə hazırlanacaq. Sonra Yaşıl Teatrdakı olan konsert, onu artıq planlaşdırıb ki, Yaşıl Teatrdan sonra dərhal yenə bütün mahnılar dəyişilir, hazırlanır. Heydər Əliyev sarayında siz artıq hazırsınız konsert verməyə, olmalıdır mütləq. Yəni ki, bunlar hamısı onun öhdəsindədir və o biz əslində həvəsləndirir. Bir ilə yaxın da artıq işləyirik bərabəri və bizdə hələ də bu günə qədər davamız olmayıb aramızda. Yəni o bizi başa düşür, biz onu başa düşürük. Yəni ki, mən heç vaxt demərim ki, hansısa bir işindən narazıyam. Düzdür, bax, bayaqlara hazırlaşındı. Seva deyir ki, amma Eltonun deyir klip olsaydı, Tolik gedib başda deyir. Amma inanın mənə, heç mənim ağlıma gəlmədi ki, Tolik bugün olsun bu çəkilişdə. Çünki bu çəkilişdə əsas lazım olan bizim saç makyaj ustamızdır, Nazimdir, operatordur və bizik. Yəni bir də Nigarımdır, hansı ki doğrudan da bizə hər şeydə kömək eləyir. Vurdun məni, yıxdın məni, qoydun yenə tək. Tənhalığa sənsizliyə dözməz bu tək. Yoxdur ümidim artıq, öldürdün onu. Öldürən onsuzam, ölməzdi gələk. Vurdun məni, yıxdın məni, qoydun yenə tək. O deyirdi nə? Nə demişdin mənə?
deyir əkizlərin guruldamağı var, görək yağacaqlar. Əkizlər elə leysan kimi yağacaqlar, su basacaq hər yeri. Özdə anam deyir ki, qızım, deyir görəsən yağacaq, yağacaq. Dedim, az bəsdir. Deyən görüm, sən də yox. Onun üçün əslində o söz mənə haradasa yaxşı deyim, tərəfdən təsir etdi. Ana bizi daha çox yönləndirib ki, Sevicka, bax, siz elə deyiblərsə işləmək lazımdır. Çoxdan iş görmürsünüz. Yəni ki, işimizdə, nə bilim, sakitçilikdir də, çoxdandır. Lazımdır. Sözdən nəticə çıxaran Sevinç Sevil bacıları bu mövsümdə elə yağmağa iddialıdılar. Axı gürüldüyən şo əhlinin haynı küyünü eşidənlər çönüb bir onların işlərini də görmək istəyəcəklər. Əsas odur ki, hamının dilinə görə dilçək də olsun. Şəbnəm Tovuzlu işlərinə elə bir start verdi ki, çətin ki, qarşıdakı bir il ərzində onun qarşısında kimsə dayansın. Mahnını mahnıya, klipi klipə calayan Şəbnəm indi də vətənpərvərlik ruhunda çəkdirdiyi yeni klipi ilə tamaşaçıları qarşısına çıxdı. 2016-cı ildə meydana mən gəlirəm bəyanatını verən Şəbnəm Tovuzludan xəbər var. Sözünün üstündə duran müğənnidən daha bir yenilik. Qədim el, qədim obadı, bizim ana. Şəbnəm vətənpərvərliyi mövzusunda mahnı yazdırıb, elə isti-isti də keçib kamera qarşısına. Əskərlərimiz vətənimizə uyğun, yəni mahnı oxumaq mənim də borcumdur. Çoxdan düşünürdüm bu barədə, amma qismət bugünəymiş. Artıq klipi də çəkilir. Demək olar ki, son məqamlarımızı da qurtardıq. Çox sağ olun ki, siz də lentə alırsınız. Bir gün gələr qara. Böyük həvəslə yanaşdığını deyən müğənni klip çəkilişi üçün cəbhə bölgələrində də olub. Çəkilişimiz oldu, yəni bölgələrimizdə oldu, cəbhə bölgələrimizdə də oldu, Şəhidlər xiyabanında da oldu, artıq Bayraq meydanında da. Adım sənin, mənim Azərbaycanım, vətən sənin hər qarışına qurban, uğrunda canımız fədadır hər an, ilham alın sənin. Aslanın erkək dişisi olmaz, lazım gələrsə, Şəbnəm də döyüşə getməyə hazır olduğunu bəyan elədi. Mən valla, yəni özüm-özümdə mən elə oğlan deyə bilərəm də saldatlarımızdan geri qalmaram. Mən qoçağam, o barədə mərdəm, gedərəm. Döyüşməyə hazıram hər zaman. Bu da Şəbnəmdən daha bir yenilik. Amma deyəsən, sənətçi bununla kifayətlənmək fikrində deyil. Çünki müğənni tezliklə sorağının Türkiyədən gələcəyi iddiasındadır. İllərdir evlərin, villaların, otellərin, pərdə, jaluz və s. hər cür tekstillə təmin edən Vəfa Collection yeni, geniş, əsrarəngiz çeşidləri ilə yenidən xidmətinizdə. Burada olan çeşid bolluğuna, münasib qiymətlərə və əvəz olunmaz xidmətlərə heç yerdə rast gələ bilməzsiniz. Xam malı Hindistan və Türkiyədən gələn Vəfa Collection-ın əl işləri, dizaynı və müştəri məmnuniyyəti dillərə dastandır. Vaxt itirmədən Vəfa Collection-a gəlin, bizim zövqümüzə etibar edin. Və
Vefa Collection. Zövqümüzle zirvedeyik. Türkiye'nin lider klasik mebel markası olan Asarti Mebel İstanbul, Dubai, Serbiya ve Ukrayna'dan sonra artık Bakı'da. Asarti Mebel'in bütün mebelleri tamamen el işi ve temiz tahtadandır. Asarti Mebel yarandığı günden itibaren dünyanın bir çox ölkəsinə mebel ixrac etməyə başladı. Siz Asarti Mebel'də öz zövqünüzə, evinizin dizaynına uyğun mebellər, qapı, çılçıraq, mətbəx və ofis mebelləri sifariş edə bilərsiniz. Artıq mebel üçün İstanbula getməyə ehtiyac qalmadı. Asarti Mebel Bakıda bir ilkə imza ataraq qiymətləri İstanbuldakı qiymətlərlə eyni etdi. Həştərxandan qayıdan Lətifə soyu öz bir gəmi dolusu söz gətirib. Gələr gəlməz səsini itiləyən müğənni həmkarlarını səs döyüşünə çağırdı. İndi səsinə, sözünə, özünə güvənən varsa çıxsın Lətifənin qarşısına. Lətifə Soyuz iddialı danışdı. Lətifə Soyuz öz dəyərini bilir. Mən özümə layiq bilmirəm kiməsə cavab vermək. Söz döyüşünə heç kimdən çıxmağa nə halım var, nə vaxtım var, nə də ki buna həvəsim var. İfaçının yaralı yerini ifşa elədik. Ay, ay, gəl, gəl, bu söhbətə gəl, bu söhbətə gəl. Bu, psixolojik bir baskıdır. Show business çok yaxşıdır. O birisi tərəf daha qəddardır. Son dövrlər meydana böyük iddialarla gələnlərdən biri də Lətifə Soyuzdu. Görəsən o gəlişi ilə bu meydanda kimlərin hədəfinə çevrilib, yaxud onun öz hədəfləri kimlərdi? Show biznesdə kim nədir? O mənim üçün va belə bir şeydir. Kim mənə əyri baxdı, kim mənə belə baxdı, kim mənə söz attı ki, o da olur. Nə cavab verirəm, nə o sözlərə fikir verirəm, belə kənardan da mənə sözlər çatır da. Bəzən susmağa zəiflik kimi baxırlar, düzdür. Amma məsəl üçün danışanda da artıq sən olursan o insanın səviyyəsində. Mən özümə layiq bilmirəm kiminsə cavab vermək. Sənədlə çoxunu yıxa bilərəm, bəli. ...16, 17, 18 yaşlarında mən artıq dev orkestrlarına bərabər bir səhnədə olmuşam. Rauf Abdullayevun orkestrına, Teymur Göçəyevun orkestrıyla, Həsən Ağa Qurbanovun orkestrıyla... ...düşünürəm ki, bunu mənim yaşlarımda edənlər çox azdır. Sənətlə çıxsınlar qarşıma, mən deyirəm ki, gəl belə bir duel eləyək, sənət duel eləyək, sənət... ...onda deyirəm ki, hə, gəlin. Amma söz döyüşünə heç kimdən çıxmağa... Nə halım var, nə vaxtım var, nə də ki buna həvəsim var. Show biznesdə hədəf göstərib tanıdım sizi deyən Lətifənin həmkarları ilə münasibətindən söz düşəndə açıqlaması belə oldu. Lətifə Soyuz öz dəyərini bilir. Hansı səhnədə olmalıyam, mən hansı verişdə olmalıyam, mən öz dəyərimi bilirəm. Deyirəm ki, bu verişə mənə çıxmaq olmaz. Heç vaxt da deməmişəm ki, filan kəslə mən bir proqramda olmuyum. Bəlkə də sən belə baxdığın bir müğənni olur, məsələn. Deyirsən ki, belə də, oxuyur da. Amma gedirsən proqramda ondan o qədər zövq alırsan. Amma bir də baxırsan ki, deyirsən ki, ay, bu müğənni çox xoşuma gəlir. Gedirsən onunla bir proqrama tutursan, deyirsən, ay, kaş ki bu proqrama heç gəlməsin. Söhbət orasıdır ki, mən meyxana janrını çox sevirəm. Baxmayaraq ki, rock opera ifaçısıyam. Ucuz meyxana ifa edənlər də var, yani onları o qədər qulaq asmıram. Amma belə yaxşı meyxanaçıları çox xoşlayıram. Və onu da mən söyləyim ki, ilk dəfə Azərbaycan Dövlət Filarmoniyasında Nizami Rəmzinin konsert verməsinin təşkilatını mənim atam eləmişdir. Bəs görəsən, şov qayda qanunlarını özünə məxsus formada xırdalayan Lətifənin sorağı niyə opera səhnələrindən gəlmir? Elə bunu soruşmuşduq ki, bu yerdə Kərəmi ağlamaq tutdu. Ay, ay, gəl, gəl, bu söhbətə gəl, bu söhbətə gəl. Belə bir seçimim var idi ki, ya orada çıxış edeyim, ya da ki, mən gedim məhz opera səhnəsində çıxış edeyim.
Mənim üçün rahat olan və özümün də istədiyim oldu məhz Azərbaycan Dövlət Filarmoniyasının solisti olmaq. Hərdən deyirlər, show business belə deyə belə deyirəm, yox, show business çox yaxşıdır. O birisi tərəf daha qəddardır. Mənim başıma gəlib məsələn, konsertdir, biz məsələn duet ifa edirik. Qarşımdakı insan gəlir mənə, o qədər soruşur öz partiyasının sözlərini ki, mənim sözlərim necədir? Mənim sözlərim və mən səhnədən öncə ona oturub deyirəm ki, bax budur, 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 budur. Sənin sözlərin budur və mənim öz sözlərim yadımdan çıxır. Bu psixoloji bir baskıdır. Çünki o səndən o qədər öz sözlərini soruşur ki, sən sözləri bir yaddan çıxardırsan. Psixoloji baskılara məruz qaldığını iddia edən Soyuz imkan tapıb yenicə döndüyü səfərindən də danışdı. Bizə dedilər ki, sizi astıxınla narahat eləyirik. Və siz Premiya Kaspik festivalində ödülə layiq görülmüşsünüz və sizi biz dəvət edirik. Bu mənim üçün çox böyük bir şərəf idi. Azərbaycandan tək mən dəvət olunmuşdum. Sənətimi, repertuarımı çox bəyəndilər, albomlarımı istəyirdilər orada. Nə yaxşı ki, özümüz albomlarımızla da aparmışdıq. Albomlarımı istəyirdilər, maraqlanırdılar. Harada sizi tapara bilərik, necə sizi tapa bilərik. İnşallah ola bilsin ki, gələcəkdə elə bir fikrimiz də oldu ki, biz orada Həştərxanda solo konsert verdik. İfaçı səfər öncəsi xarici görünüşünə əl gəzdirməyə də fürsət tapıb. Olmaya, o da həmkarlarına baxıb həvəsə düşüb. Əsas dəbdəndir. Həqiqətən ehtiyac olmasaydı eləməzdim. Amma gördüm ki, artıq ehtiyac var və mənə artıq söyləməyə başlayırlar ki, nə əcəb sən əməliyyat eləmirsən. Kök olan vaxtımda heç kompleks keçirmirdim. Ümumiyyətcə, çünki burdum o qədər görsənmirdi. Amma elə ki, mən arıqlamağa başladım, sözsüz ki, arıqlanı birinci üz gedir. Üzüm gedəndən sonra bir də görüm, artıq burnum belə ön plandadır. Çətinliklə getdi, tapdım mən özümə istədiyim bir klinika. Bir də burada hafif belə deyim də, artıq burnumda belə bir biraz sallanma vardı. Onu götürdülər. Və mənə çox belə tiklər deyə doğal bir görüntü. Uğursuz əməliyyatlarımız olur, amma mən deməyəcəm ki. Deməyəcəm. Bax, ağrımayan başıma ağrıdım. Sonra çıxsın desin ki, yox, mən də onun əməliyyatı xoşuma gəlmir. Birində nə bilim burnu Michael Jackson oxşuyur. Biri nə bilim nəyə oxşuyur. Qalmaqala düşməkdən ehtiyat eləyən Soyuz oxunu atıb hədəfləri elə gizlətdi ki, atdığı ox sonra özünə doğru çevrilməsin. Amma bu meydan nə oxlar, nə hədəflər görüb. Amansız mübarizədən qalib çıxmaq üçün böyük iddiaların arxasınca böyük işlərə imza atmaq lazımdır. İddialı lətfənin də hansı addımlar atacağını zaman göstərəcək. 30 ildir ki, sənətə, sözə xidmət edən Vüqar Əhməd yubileyini və 30 illik yaradıcılıq fəaliyyətinin sənət nümayəndələri dost-tanışla birlikdə qeyd etdi. Nəğməkar şair biraz keçmişi yada saldı, biraz da sənət əhlindən giley-güzar etdi. Niyəsini o desin, siz də eşidin. Sənət əhli bu dəfə Vüqar Əhmədin məclisində cəm oldu. Nəğməkar şairin 30 illik yaradıcılığı dost-tanışla birlikdə qeyd edildi. Dostların təkidi və xahişinə dedilər ki, gələk. İllərdir sözlərinə mahnılar bəstələnən şairin şəninə bir təriflər yağdırıldı ki, gəl görəsən. Biz də dəvət edib, biz də gəlmişik. Allah ona can sağlığı versin, heçə belə ad günlər keçirsin. Yüqara möhkəm can sağlığı arzulayıram, balalarının toyun görsün. Ona uzun ömür, qələmi daha da şirin olsun, gözəl nəğmələr, gözəl şeirlər yazsın. Biz xanəndələr də onu ürəklə ifa eləyək. Sözsüz ki, mənim qardaşımın xidməti çox yüksəkdir. Və Allah eləsin ki, ona mən uzun ömür arz eləyirəm, can sağlığı arz eləyirəm, zəka, əsəb, dözüm ki, o Vüqar bu işləri elə belə davam elətdirsin. Günləri Vüqar müəllimin
30 illik yaradıcılığı da təbrik edirəm. Bütün arzularına çatsın. Vüqar müəllim həqiqətində sözün əsl mənasında böyüklə böyük, kiçiklə kiçikdir. Vüqar müəllim bizim ailəyə birincisi çox yaxın insandır. Çünki biz əvvəla qohumuq. Bugün onun 30 illik yaradıcılıq gecəsidir. Həmçinin də yaşının da üstünə bir yaş gəlir. Mən onu ürəkdən təbrik edirəm. Ürəyində nə arzusu varsa da Ulu Tanrıdan o arzularına çatılmasını arzulayıram. Biz də həmişə onun qulluğundayıq. Bir daha təbrik edirəm. 100 yaşasın. Sənətə yeni addım atan və ən böyük dəstəyi elə atasından görən Alma xanım da bu xoş gündə dəstəkçisini belə təbrik elədi. Atamın ad günüdür, biz də yığışmışıq, gözəl qeyd edir dostları ilə yaxınları, bütün ziyalı insanlar, gözəl insanlar burada yığışıblar. Bugün təbii ki, mən də çox xoşbəxtəm ki, bu əsas bunu deyə bilərəm ki, mən də atamdan fəxr edirəm, yəni belə bir insan övladıyam, belə ziyalı insan övladıyam. Vüqar Əhməd bugün sənətdə olan bir çox müğənnilərə dəstək olub. Məclisdə iştirak edən qonaqlardan bunu etiraf edənlər də oldu. Çoxdan tanıdığım bir insandır, 20 ildir mən onu tanıyıram. Sənətə ilk qədəmlərimi qoyanda Vüqar müəllimin mənə çox böyük köməkliyi dəyibdir. Bu sənətdə, yəni tanınmağım üçün. Çox böyük köməkliyidir. Ona can sağlığı arz edirəm. Gənc vaxtlarımızdan məni izləyən bir insan kimi mən onu çox istəyirəm. Hər zaman mənə dəstək olub. Hər zaman, yəni mənim o illərimin şahidi Vüqar müəllimdir də. Yəni orada zapisat eləyəndə mənim həmişə yanımda olub. Telo folklor ansamblından başlamışam mən. O zaman hər zaman yəni göstərib, yol göstərib ki, bu bunu eləmək lazımdır, belə olmaq lazımdır. Təbrik edirəm Vüqar Əhmədi. Profesordur. Mənim əlimdir, böyük sənətkar, mənim fəxrimdir, ürəyimdir. O studiyada işləyən vaxt heç mənim yadımlaşmaz. O qədər mənə kömək edib ki, o vaxtı mənim o nəğmələrimi fonda köçürmək. Mənə şərəfdir, mənə şərəfdir. Vüqar bəy, sənətçilərin hamısı belə yaxşılığı unutmur. Bir 10% var, 15-20%. Çox müğənnilər elə olurdu. Müğəmm oxuyanlar çıxıran, onlar sədaqətlidir. Çünki Quran avazı kimi müqəddəs, möhtəşəm. Amma belə inciməsinlər. Bəli, çox elə var bayramda. Mən heç incimirəm. Çünki əsas adam Allah nəzər üstündə olsun. Vüqar bəyin incə damarına toxunduq deyəsən. Şairin ürəyi doluymuş ki. Sonra Allah göstərməsin. Məsələn, bilirsən, bir televiziyacını işdən çıxardıblar, bir haqsız yer laf. O zəyin vurur ki, mənim toyum var, bu deyir, sən şəhanə yadımdasın, yox, mənim işim var, ya filan kəsim öldü, yalandan əmim öldü, bir əmini məsələn nə qədər öldürərlər. Vüqar müəllim, sizi bir daha təbrik edirik. Allah xeyirli ömür, qayğısız həyat nəsib eləsin. Belə, bu həftənin ən maraqlı xəbərlərini Starlife sizə çatdırdı. Starlife-də görünənlər göründü, görünməyənlərin isə maraqlı xəbərləri olsa, gələn həftəni gözləməli olacaqlar. Çünki Vəfa Collection-ın baş sponsorluğu və Asarti Mebilin sponsorluğu ilə bir də gələn həftə sizinlə görüşəcəyik. Verilişimizin təkrarına şənbə günü saat 10:20-də baxa bilərsiniz. Sonda geyimə görə Liza Butik'ə təşəkkürlər. Hələlik!